Veya peygamber demeysen öldü, aradan getdi. Muhammed İbni Abdülvahhab deyir, mənim asamın şarafəti peygamberin cənazəsindən çoxdur. Niyə? Çünki o öldü da hesat. Bir zərrə də şuuru yoxdur öləndən sonra. Mən səndən sual eləyəm. Bəniyə gətiribsən, peygamberin zərihinin üstündə yazıbsan. Sən ki yazmazsan, səndən qabaqçılar yazıb, poza bilməyəsən. Yazıblar orada, assalam, huna ala Rasulullah. Burada peygamberə salam ver. Biyaz gələysən bura, assalam, huna ala Əbi Bəkr. Burada Əbu Bəkrə salam ver. Biyaz gələysən bura, assalam, huna ala Ömər. Əgər bunların huşu yoxdur, şuuru yoxdur, hesab bilmir. Bən əzrə deysən bunlara salam verəysən. Gəziyyət çox tulanidir. Amma bunlar hamısı bir müqəddəmat idi ki, biz əsli və əsli gəlib yetişək. Bizim əsli müşkülümüz bunlardan belə xiyalarına fəqət qəbridir, fəqət ziyarətdir. Hər nədə vəhabiyyətdən ixtilaf eləmişik, vəhabiyyətdən qabaq, ümmət-i Peyqəmbər hamısı onu qəbul edirdi. Bəyə təbərrükü deməksən, Peyqəmbərin dəstəmaz alanda suyuna təbərrük eləydilər. Minada başın vurduğu tüçünün üstündə bir tüçün qoymadılar tüşə yerə. Hamısını təbərrük elədilər. Baba özün nəql edibsən peyğəmbərindən sonra, ağa Rasulullahdan sonra müsəlmanlar gəlirdilər. Həmzənin qəbrindən təsbeh düzəldirdilər. Təbərrükdür bu. Əvvəlinci xəlifə, ikinci xəlifə dedilər bizi peyğəmbərin hücrəsində dəfn eləyin. Çünki üstü yox, təbərrük eləyək peyğəmbərin torpağına. Ay canım mən, harasın bunun deyim, Xudaya. Gələk, burada biz nə deyək? Deyək ki, aya, bunlar iştibah eləyiblər. Hamısı iştibah eləyib, amma fəqət sən iştibah eləməyibsən. Söz soxtulani oldu, bunlardan hamısından istəyəm danışam. Bizim binamız buydu ki, bunların o iki şübhəsindən deyək, mənim vaxtım darıxdır. Biri, İmam Hüseyin ağanın əzadarısıdır. İmam Hüseyin əzadarısına, Məhəmməd İbni Əbdülvəhhabla, İbni Teymiyyə o xədə cəsarət eləyiblər. Elə İmam Hüseyin şiəsini öldürəylər Əraqda İbni Teymiyyənin dalına düşən elə gərək öldürə. Gör Hüseynə nə ihanətlər eləyib. Əgər Azərbaycanda heyf olsun o Azərbaycandan, heyf olsun o Azərbaycandan ki orada Hüseynə bu ihanətlər olayış. Heyf. Əgər oranın Vahhabiləri Hüseynin əzadarısinə ihanət eləyə, gərək eləyə. Bax gör bunun rəisi İbn-i Teymiyyə gör İmam Hüseynə nə ihanət eləyib. Bax gör Məhəmməd İbn-i Əbdülvəhhab nə ihanət eləyib. Cənab-ı İbn-i Teymiyyə qolun sırmalayıb, bir söz deyən bir aləm ərzişi var. Heç bavər eləməyən mənim sözüm yox müxaliflərin bir yeşidə. Amma əndişəs fikrindən, etiqadından qəyətməyə. Ama qolun sırmalayıb, əziz canıza andırs. Hər yerdə Əmir Əleyhisselamın fəziləti var, qolun sırmalayıb onu xaraplamağa. Hədisi qədri deysən, Ayə-i məvəddəti deysən, qəziyyə-i leylətül məbiti deysən, qəziyyə-i yomudları deysən, hədisi mənzələti deysən, qolun çırmalayıb, Əmir Əleyhisselama o xədə çiynəsi var, çiynəsi var, Həzrəti Zəhraya bir çiynəsi var, qutarmayan. Axı, Əmir Əleyhisselama nələr eləməyib bu? İstəyəm nə deyəm, istəyəm bunu deyəm. Allah, qulaq asa, Allah bu sözü bura gətdi. Ağa Rasulullah Peyğəmbərimiz dedi, Əmir Əleyhisselama dedi, ya Əli, möminin burnunda kəsəsən ha, səni düşmən tutmaz. Dünyanı verəsən münafiqə, səni dost tutmaz. Bunu Allah müqəddər eləyib. Bu iki vüzür Əli ilə ədavəti var, yəni nifaq. Səni fəqət münafiq düşmən tutar ya Əli. Dalına düşən də münafiq, bu özü də münafiq. Həzrəti Zəhranı da özür eləyib, ta yetişib İmam Hüseyin ağaya. İmam Hüseyin ağa da başlayıb, ihanətlər eləyib İmam Hüseyin ağaya. Əlbəttə, rişəsi nədir bunun, onu bəhs eləməyən vaxt yoxdur. Bu ikisinin mən sözlərindən vaxt olmayacaq. Bir tikəsini ərz edəyəm, ağalar feyz verəcəklər, heyfidir, mən vaxtı çox tutam. İbn-i Teymiyyənin bir kitabı var, Minhacu Sünnə və Rəsul Hüseyn. 4000-ci cild, 530-ci səfədə, Ərəbistanda çap olub. Orada yazıq, ey İmam-ı Zaman məni əffilə, ey Əba Abdullah Hüseyn məni əffilə. Deyiləm yəkun fi xurucihi məsləhə. Əsən bunun xurucunda Kərbəlaya gəlməqində məsləhət yox idi. La fi dinin və la fi dünya. Nə dünya faydası var idi, nə ahirət faydası. Və kənə fi xurucihi və qətlihi minəl fəsad. Ma ləm yəkun yəxsul lov qədə fi bələdi. O xədə fəsad elədi Kərbəlaya gəlməqliqlə. Ki, otursaydı yerində bu fəsad olmazdı.
Xudaya şakürük sənə. Xudaya sənə şakürük. Hüseyn, Hüseyni alaydı qucağına, qoyaydı bəl yerdə yol yeriyə peyğəmbər. Ha, qoy, ne deyir ki, yerdə yol yeriyə. O xadər Hüseyni əlaqəsi var idi. Harasın deyir peyğəmbərin əlaqəsini. Deyir Allah, mən bu balanı çox istəyəm, bu balanı istəyəni sən də istə. Allah bu balanı məhəbbət eləyən mənə məhəbbət eləyib. Buna ədavət eləyən mənə ədavət eləyib. Şükr elə Allaha, şükr elə Allaha görsəni Allah həddidə qərar verib. Qulaq as. Deyir, fə innə, əstəğfirullah rəbbi və əkubli. فإن مفسدته أعظم من مصلحته مفسدت هیچ حسین düzəltdiyi məsləhətindən çox idi ondan başlaydı bu üç deyirlər Hüseynin başı gedib Şama la əslə ləhu əslən bunun əsli yoxdur Rəsul Hüseyn kitabı səhifə 207 İbn Teymiyyə deyir bu üç deyirlər Xeyzərandan vuribdir Həzrətin mübarək başına əslən bunlar hamısı əsasdan yalandı bunlar heç birini kəzib fiha Hamısın şiə toxuyibdi. Bəli, İbn-i Teymiyyənin məcmu-i fətava, bəli, 4-cü cild 486-cı səfəsindən oxuyam sənə. Deyir ki, Yezid əslən razı dövrdü Hüseynin ölümünə. Əslən Hüseynin balaların əsir tutmayıb Yezid. Yezidin lənətini də caiz bilmək. Deyir, Yezidə lənət oxumaq olmaz. Bu ki, görəksən, Vahabilər kitabı yazıblar. Əmirul müminin məzlum Yezid. Bu diya. Diqqət eləyirsən. Bəli, dalısızaq deyək, deyək, Yezidin cürmünə qədər böyük ola, Bəni İsraildən böyük olmayacaq ki, Bəni İsrail 40 peyqəmbəri birdən öldürəydi. Ay, ev yıxılan, axı bu ayənin dalını oxuyun. Allah Quranda buyuruyor, Bəni İsrail ki, ənbiyanı öldürəydər, Allah buyuruyor, Lü'inəlləzine kəfəru min Bəni İsrail, Əlalisani Davud və İsa ibn-i Məryəm, hər peyqəmbər gəldi, Bəni İsraildən sonra Bəni İsrailə lənət oxudu ki, belə peyqəmbər öldürübdü. İndi sən bunu yora təşrib edəksən. Söz tuğlanıdır. Elə tarixi bunlar tərif eləməkdə ustadılar. Mən də qutarıyam ərzimi. Amma istəyəm ərz eləyəm. Çinəm nə qədər mutunu tarixi yazmışdım. Əl-Kamil fət tarix. Təbəri dər tarix. Murucuz zəhəb tarix. Nə qədər tarixdən yazmışam. Ki Yezid dəstur verək. İbn-i Ziyada deyək. Hüseyni qoymaçıqa məcər beyət alasan. Fəin əba. Əgər iba elədi, fəzrib unuqa, başın vırıb başın, boynun vırıb başın mənə yollayacaqsın. Nə xədə sənət yazmışam, Xudaya. Nə xədə sənət yazmışam. Bu boyda tarixin hamısı yoldu heç. Ha. İndi əzadarlıq eləməklik İmam Hüseyn ağıya. Əvvəl əzadar Peyğəmbər özlidir. Peyğəmbər iqtida eləmişik. Dörd dənə hədisindən qutarıyam. Tabilə səni, əhli sünnət kimdir? Dörd dənə mənim hədisim var sənin məhzərvə. Amma nə hədis, ta ürəyin amadı ola inşallah məclisə, nə əzəmətli məclis Xudaya, day Məhəmməd ibn-i Əbdülvəhhabun ihanətin İmam Hüseyn ağıya oxumadı. O bir pis təbirlə eləyibdi ya. Və min qəbaihi ha ula rəfuzə filan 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 filan. Onları oxumayam, onların qabağına bax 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 bu rivayətləri qoyam. Biri də bizim rivayətimizdir. Dörd dənə oxuyam, nəmnə qədər yığmışdım, dördünü oxuyam. Dördü də mənabi bisyar mütkəni əhl-i sünnətdəndir. Əvvəl mücüsünü oxuyam. Elə ki, İmam Hüseyn ağa dünyaya gəldi. Bəli, hədis budur, Əsma bint Üməyis gəldi. Dedi, ya Rəsulallah, biləxərə Hüseyn dünyaya gəldi. Dedi, mənim balamı gətdi. Balanı gətdilər bir dənə sarı qundaqda. Həzrət onu sağ qulağına azanı dedi, sol qulağına azanı dedi. Qoydu qızağına, başladı hökütmə ilə ağlamağa. Ay, əzadarlar, bilin ki, mən iqtida eləyibsiniz. Qoy elə o iqtida eləsin İbn-i Teymiyyə. Biz Peyğəmbər iqtida eləmişik.